da yerli və keyfiyyətli olsun. Novruz bayramı öncəsi şəhərimizin müxtəlif yerlərində təşkil olunan yarmarkalarda məhz öz kəndlərimizin məhsulları təqdim olunacaq. Bayramda kənddən şəhərə yarmarkası keçiriləcək. Bəli, martın 16-sından 21-nə də keçiriləcək yarmarkada vətəndaşlarımız ekoloji təmiz, təbii və keyfiyyətli kənd təsərrüfatı məhsullarını əldə edə biləcəklər. Bütün növ yerli kənd təsərrüfatı məhsullarının satışının təşkil ediləcəyi yarmarkada alıcılar meyvə-tərəvəz, müxtəlif çərəzlər, qablaşdırılmış məhsullar, ət və süd məhsulları, bal və sair ala biləcəklər. Bundan başqa Novruz bayramı ilə əlaqədar paytaxtda artıq 14 ünvanda kənd təsərrüfatı məhsullarının satış yarmarkası təşkil olunub. Elə söhbətimizi də Kənd Təsərrüfatı Nazirliyinin yanında Aqrar Ticarət Şirkətinin direktoru Leyla Məmmədova ilə davam etdirik. Hal-hazırda studiyamızda Leyla xanım. Sabahınız xeyirli olsun. Xoş gördük sizi. Leyla xanım. Leyla xanım, biz qısaca məlumat verdik tamaşaçılarımız üçün. Artıq Novruz yarmarkasının start verilib. Bu yarmarka nə qədər davam eləyəcək? Ümumiyyətlə, yarmarkada nələr olacaq satışda? Biraz bu haqda məlumat verərdiniz. Dəvətiniz üçün təşəkkür edirəm. Düz qeyd etdiniz ki, Novruz bayramı münasibəti ilə 2 mart tarixindən etibarən yarmarkalar başlamışdı. Lakin bu yarmarkalardan 4-ü Kənd Təsərrüfatı Nazirliyi və Bakı şəhəri İcra Hakimiyyəti tərəfindən birgə təşkil edilmişdir və kənddən şəhərə markası adı altında təşkil edilir. Yarmarkalarımız Səbayıl, Nizami, Xəzər və Yasamal rayonunda təşkil edilmişdir. Hal-hazırda Yasamal rayonunda yarmarkanın fəaliyyəti davam edir. Digər 3 nöqtədə yarmarkalar həftə sonları və 16 martdan 21 marta qədər davam edəcəkdir. Aha, yəni sakinlərimiz həftənin bütün günləri Yasamalda, yalnız Yasamalda yarmarkalara müraciət edə bilərlər. Yasamaldakı yarmarka yüksək tələbatı nəzərə alaraq belə qərar verildi ki, 2 mart tarixindən 21 mart tarixinə qədər fasiləsiz olaraq fəaliyyət göstərsin. Hal-hazırda orada müxtəlif regionlardan gələn kəndlilərimiz iştirak edirlər, məhsullarını təqdim edirlər. Leyla xanım, bəzən vətəndaşlar düşünür ki, ola bilməz ki, bazar qiymətlərindən yarmarkada çox fərq olsun, qiymətdən gedir söhbət burada. Sadəcə olaraq bunun adından bəllidir də, kənddən şəhərə. Yəqin ki, fermerlər birbaşa yarmarkaya məhsullarını çıxartdıqları üçün qiymətlər bazarlardakı qiymətlərdən kəskin dərəcədə fərqlənir, yəni ucuzluq baxımından. Mən sizə də maraqlı bir fakt söyleyeyim. Bu 2 mart tarixindən etibarən fəaliyyət göstərən 14 yarmarkanın təqdim etdiyi uğurlu qiymət siyasəti nəticəsində hal-hazırda iri market şəbəkələrində belə meyvə, tərəvəz, çərəz və digər kənd təsərrüfatı məhsullarında qiymət endiriminə səbəb olmuşdur. Əsas məqsədimiz də bundan ibarətdir. Çünki məlumunuzdur ki, daimən Novruz bayramı münasibəti ilə mart ayında qiymətlər yüksəlir. Əlbəttə ki, ölkəmizin vətəndaşları bundan əziyyət çəkirlər və bizim təşkil etdiyimiz kənddən şəhərə yarmarkalarında heç bir yer haqqı alınmır. Ona görə də kəndlilər rahat şəkildə ödənişsiz öz məhsullarını gətirirlər, vasitəçilər olmadan birbaşa münasib qiymətə təqdim edə bilirlər. Bəs yaxşı, bu qədər güzəştlər edilir. Fermerlərdən nələr tələb olunur bu yarmarkalarda iştirak etmək üçün? Bəli. Fermerlərdən əlbəttə ki, biz çalışırıq ki, onlara uyğun şərait yaradaq. Onlardan tələbimiz nizam-intizam qaydalarına, sanitariya qaydalarına riayət etmək, məhsullarını keyfiyyətli, səliqəli qablaşdırılmış şəkildə və münasib qiymətə vətəndaşlarımıza təqdim etməkdir bizim əsas tələbimiz. Və əlavə olaraq biz kənddən şəhərə yarmarkasında iştirak edən bütün fermerlərimizə xüsusi geyim formaları təqdim etmişik. Vahid geyim forması var. Bəli, vahid yaşıl geyim forması var. Ekranda gördüyünüz bu geyim formasıdır. Və burada əlbəttə ki, nümunəvi şəkildə seçilən fermerlərimizin məhsulları daha sonra kontrakt əsasında Dövlət Aqrar Ticarət Şirkəti tərəfindən alınır və həmin məhsulların satışı ölkəmizdə fəaliyyət göstərən, Bakı şəhərində fəaliyyət göstərən kənddən şəhərə mağazasında satışı təşkil edilir. Leyla xanım, keyfiyyət məsələsinə toxunduq. Bu əsas şərtdir. Yəni, hal-hazırda dünyada bu problem var ki, geri modifikasiya olunmuş məhsullar olur xarici ölkələrdə. Yəni, bütün dünyada bu problem var. Hal-hazırda Azərbaycan alıcısı, mən çoxları ilə söhbət eləmişəm və özümdən də götürürəm ki, bazarda yerli məhsul axtarır. Çünki yerli məhsulun keyfiyyətli olduğuna daha çox inanır. Keyfiyyət necə yoxlanılacaq və aşkar olunarsa ki, fermer yarmarkaya, bayram yarmarkasına keyfiyyətsiz məhsul gətirib, bunda hansı tədbir görülür? Bir sözlə, monitorinqlər aparılırmı keyfiyyətə dair? Aydındır. Ölkəmizdəki istehsal olunan məhsulların keyfiyyəti yüksəkdir. Çünki heç bir gen modifikasiyasına uğramamışdır və əlavə olaraq kənddən şəhərə
mağazasında və kənddən şəhərə yarmarkasında təqdim edilən bütün məhsullar AQDA, yəni Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları tərəfindən mütəmadi olaraq yoxlanılır. Hətta yarmarkalarımıza qonaq gəlsəz görəcəksiniz ki, hər bir yarmarkanın yanında AQDA-nın səyyar laboratoriyası yerləşir və onlar mütəmadi olaraq bu məhsulları yoxlayırlar. Ona görə biz məhsullarımızın yüksək şəkildə təhlükəsizliyinə zəmanət verə bilirik. Belə hallar aşkar... Buyur. Aşkar olunsa ki, fermer keyfiyyətsiz məhsul çıxarıb yarmarkaya, Dərhal aradan qaldırılır məhsul. Misal üçün, əgər balın tərkibindəki maddələr yüksək keyfiyyətli deyilsə, biz fermerə məlumat veririk və məhsul əlbəttə ki, satışdan çıxarılır. Ümumiyyətlə, yarmarkaya satışa məhsul çıxarılmamışdan öncə biz kəndlilərə öncədən bu məlumatı veririk. Bildiririk ki, əgər hər hansı bir keyfiyyətsiz məhsul təqdim edilirsə, bizim bu əməkdaşlarımız tərəfindən bu məhsullar ləğv ediləcəkdir, satışdan çıxardılacaqdır və növbəti yarmarkalara həmin fermerlər dəvət edilməyəcəkdir. Çox yaxşıdır əslində bu. Belə bir məlumatımız da var ki, fermer kartı artıq istifadəyə verilib. Bu kartdan fermer nə əldə edir? Ümumiyyətlə, bu kart fermerə nə verir? Bunun biraz üstünlüklərindən danışardı. Sizin söylədiyiniz kartın nümunəsini sizə təqdim etmək istəyirəm. Bu kartdır. Fermer kartı vasitəsilə Dövlət Aqrar Ticarət Şirkətinin əməkdaşları fermerlərimizlə müqavilə bağlayırlar. Buyurun, zəhmət olsun. Müqavilə bağlayırlar və müqavilə əsasında məhsullar alınır. Ölkə daxilində və xaricində satışını təşkil edirik. Bizim şirkət tərəfimizdən nəinki ölkə daxilində, həmçinin də xaricində məhsulun satışı təşkil edilir, ixrac edilir. Bugünə qədər Rusiyadır, Ukraynadır, Türkiyə kimi ölkələrə ixrac etmişik, müxtəlif kənd təsərrüfatı məhsulları və biraz öncə qeyd elədiyim kənddən şəhərə satış mərkəzi barədə qeyd etmək istəyirəm. Bu satış mərkəzi strateji yol xəritəsindən irəli gələrək yaradılmış ilk yaşıl marketdir. Əsas mərkəzin məqsədi yerli fermer və qida istehsalçılar məhsullarını təbliğ etmək və satışını təşkil etməkdir. Bildiyiniz kimi bizim fermerlər əsasən məhsulunu satarkən nağd ödənişlərə üstünlük verirlər. Bu isə onların rəsmi gəlirinin təsdiqlənməsində müəyyən çətinliklər yaradır. Məqsəd də məhz bu kart vasitəsilə məhsulu alarkən mütəmadi olaraq ödənişlərin edilməsi və həmin fermerin maliyyə tarixçəsini formalaşdırmaqdan ibarətdir ki, əgər nə zamansa onların bank xidmətinə və yaxud hər hansı bir səfirlik xidmətinə və yaxud da digər bir sahədə maliyyə durumunu təsdiqləməyə ehtiyac olarsa, bu kartdan istifadə edərək çıxarışını əldə edib onu təqdim edə bilər. Bir növ fermer kartı elə bir ki, fermerin maaşı kartıdır. Leyla xanım, qiymət siyasəti necə müəyyənləşdirilir yarmarkada? Xüsusən də biz bu Novruz bayramı ərəfəsindəyik. Novruz bayramında da ən çox alınan şeylər çərəzlərdir. Təbii. Qozdur, fındıqdır, bəli, şəkərbura, paxlava. Az qalıb həmin günlərə daha biraz dözmək lazımdır ki, şəkərbura, paxlava yeyək. Bu qiymətlər necə müəyyənləşdirilir? Xüsusən çərəzlərin qiyməti bazarlarla nə qədər fərqi olar? Kənd Təsərrüfatı Nazirliyi tabeliyində Aqrar Tədqiqatlar Mərkəzi fəaliyyət göstərir. Bu mərkəz tərəfindən mütəmadi olaraq bazarda, topdan satış, sahədə qiymətlər analiz edilir və bizə təqdim edilir. Həmin qiymətlərə əsasən biz çalışırıq ki, qiymətləri tənzimləyək və əlbəttə ki, qiymətlər minimum 20-30% fərq olur, daha münasib olur. Çünki təkrar söyləyirəm, heç bir yer haqqı ödənilmir, fermerlər arada vasitəçilər olmadan məhsullarını gətirə bilər. Bəzən elə hallar olur ki, fermerlər məhsulun şəhərə çatdırılmasında çətinliklər yaşayırlar. Biz o zaman onlara logistika, ödənişsiz logistik xidmətimizi təklif edirik. Yəni çalışırıq ki, daima kiçik və orta fermerlərimizin yanında olaq və onlar şəhərə, kənddən şəhərə məhsulların rahat şəkildə gətirsinlər ki, şəhərdəki insanlarımız da onları münasib qiymət ala bilsinlər. Özəlliklə düz qeyd etdiniz ki, çərəzlər bu bayram dövründə yüksək qiymətdə olurlar. Ona görə bu yarmarkalar vasitəsilə biz çalışırıq ki, bunu tənzimləyək. Təşəkkür edirik Leyla xanım. Biz sizə ətraflı məlumat verdiyinizə görə təşəkkür edirik. Bir məsələni də soruşum Leyla xanım. Çox qısaca xahiş edirəm bu sualı cavablandıraq. Tələbatı ödəyəcəkmi? Yəni hal-hazırda bayram ərəfəsində yarmarkaya çıxarılan məhsulların miqdarı deyək ki, lazım olan tələbatı ödəyəcəkmi? Yəni əhalinin hamısına çatacaqmı? Qısaca cavab verərik. Sizə maraqlı faktım, Azərbaycan dünya üzrə fındıq ixracatına görə, istehsalına görə 3-cü yerdədir və əlbəttə ki, çərəz tələbatımızı özümüz ödəyə biləcək. Bu da kifayətdir. Təşəkkür edirik Leyla xanım, minnətdarıq sizə. Biz isə qısa reklam fasiləsindən sonra yenidən studiyadayıq.